Varlığına şübhə etdiyimiz bəzi şeylər bizləri hər zaman maraqlandırır. Necə ki onlar bizi hər zaman dəhşətə gətirir. Cinlər, ruhlar, gəlmələr və digər məxluqlar. Onlar hər zaman bizi suallara qərq edir. Hər şey bizim bildiyimiz kimi deyil. Məsələn, insanoğlu okeanların sadəcə bir qismini araşdıra bilmişdir. Və hər yeni araşdırmalar zamanı da qarşımıza yeni canlılar çıxır. Daha dərinlərdə isə bilmədiyimiz daha bir sürü canlı var. Misal üçün, bu görüntülərdəki nə olduğunu bilmədiyimiz dəniz canlısı. Evlərimiz bizim hər zaman özümüzü qorxusuz hiss etdiyimiz bir məkandır. Ya qapıların arxasında olan nə olduğunu bilmədiyimiz varlıqlar. Harada çəkildiyi bilinməyən görüntülər insanı dəhşətə gətirir. Argentinada Santa Fe kəndində anası balaca oğlunu kamera ilə çəkərkən, oğlunun arxasından keçən və görüntülərə yansıyan kiçik varlıq mübahisələrə səbəb oldu. Heç evinizdə oturduğunuz anda həyətinizdən gələn qəribə səslər eşitmisiniz? Yəqin ki, bu eşnə deyil. Ya da it, pişik, hansısa bir heyvanın səsidir. Gəlin bir sonraki kadrlara baxaq. Bu kadrlardakı şəxs də evində oturduğu zaman həyətindən gələn qəribə səslər onu maraqlandırmışdır. Kadrlar Amerika Birləşmiş Ştatlarının Pensilvaniya əyalətində bir ərazi sahibinin kamerası ilə çəkilmişdir. Evində oturduğu sırada həyətindən gələn səslər onu maraqlandırmış və bir əlində kamera, digərində isə fənər ilə səsin gəldiyi tərəfə getməyə başlamışdır. Videonun sonuna doğru o səsin gəldiyi canlını kameraya çəkə bilmişdir. Yəqin ki, bu şeyi heç kim gecə vaxtı həyətində görmək istəməz. Görüntülər iki kişinin kameraya poza verdiyi zaman qeydə alınmışdır. Hadisə baş verdiyi sırada kameraman ailəsini videoya çəkirmiş. Və bu sırada arxadakı insanların qışqırmağı onların diqqətini çəkir və qala üzərindəki varlıq görüntülənir. Bu varlıq qollarını çırparaq istədiyi kimi rahatca uçur və təşvişə səbəb olur. İngiltərədə kanalizasiya təmizlənməsi zamanı qeydə alınan görüntülər təşvişə səbəb oldu. Kanalizasiya içərisinə qoyulan kamera vasitəsilə nə olduğu bilinməyən bir məxluq görüntüləndi. Görüntüləri qeydə alan işçinin sözlərinə görə bu şey sıçandan daha böyük bir şeydir
və iki ayağı üzərində dura bilir. İşçi daha öncə də belə bir şeylə qarşılaşmadığını demişdir. Video onu çəkən şəxsin dediyinə görə, maşını ilə tərk edilmiş bir məkana girməsi ilə bu varlıq onların qabağına çıxıb. Nə olduğu bilinməyən şey qorxunc səslər çıxarır, maşına tərəf qaçmağa çalışır. Həmçinin maşındakı adamın qorxudan qışqırmağı insanı dəhşətə gətirir. Deyilənə görə, həmin şəxs hadisənin şoku ilə ağlını itirmiş və dəlixanaya düşmüşdür. İzlədiyiniz üçün təşəkkür edir. Kanala abunə olmağı unutmayın. Bu arada nəsə sualınız varsa Facebook ünvanımızdan bizimlə əlaqə saxlaya bilərsiniz.